Hələ qədim zamanlardan insanlar əl hərəkətləri, müxtəlif səs işarələri ilə bir-birinə informasiyanı ötürürdü. İndi bu proses hardasa bir işıq sürətinə bərabər olub. Belə də olmalıdır, çünki zaman bunu tələb edir. Ölkəmizdə də texnoloji yeniliklərdən istifadə demək olar ki, hər sahədə özünü göstərir. Baş tutmuş layihələr arasında elektron imza innovasiyalar sırasındadır. 3 il etibarlıq müddəti var sertifikatların və bu 3 il müddətində vətəndaşlardan elektron imzanın istifadəsinə dair heç bir ödəniş tələb olunmur. İlk il ödəniş elənir, elektron imza əldə olunur və bundan sonra 3 il ərzində heç bir ödəniş tələb olunmadan vətəndaşlarımız istənilən sayda sənədlərə elektron imza vura bilər və istənilən sayda sənədlərə vaxt möhürü əlavə edə bilərlər. Bəs elektron imza nədir? Bu sistem elektron dünyada şəxsiyyəti təsdiq edən vasitədir. Azərbaycan qanunlarına görə elektron imza ilə imzalanmış elektron sənədlər əl imzası ilə imzalanmış və möhürlənmiş sənədlərlə bərabər tutulur. Elektron imzanın əsas üstünlüyü informasiyanın təsdiq edilməsi və üçüncü tərəfə bu informasiyanı yaradan şəxsi müəyyən etməsinə imkan yaradır. Şəhər sakinləri arasında apardığımız sorğu zamanı isə bəlli oldu ki, çoxları bu sistemin mövcudluğundan hələ də xəbərdar deyil. Yoldaşım istifadə edir. Siz özü istifadə edirsiniz? Yox, mən istifadə edirəm, hələ mənə ehtiyac olmayıb. Bu sosial güzəşli mənzillərlə əlaqədar lazım oldu, o özünə elektron imza açdı. Elektron imzadan istifadə edirsiniz? Xeyr. Niyə? Rast gəlməyib hələ heç bir yerdə. Ancaq belə imza edirsən, dedir. Vergi ilə əlaqədar olaraq, kvartalın açıqdımı elektron imza ilə ödəyirəm, süh. İşinizə yarayır bu? Belə də yəni gedib gəlmirəm də, evimdə oturub eləyə bilirəm də. Biri var vergiyə gedirəm, biri var evimdə oturub eləyirəm. İstifadə eləmirəm. Gərək olmur, yəni ehtiyac olmur. Müvafiq elektron sənəd sistemi üçün yoxlama proseduru olan proqram təminatı hazırladıq və bu bir açıq xidmətdir, qeydiyyatsız xidmətdir. Bu bizim elektron hökumət portalında da var, eyni zamanda emza.az saytında da var. Elektron imzadan hamı istifadə edə bilər. Bu, müasir dövrün tələbləri ilə ayaqlaşmaq istəyənlər üçün effektiv həll hesab edilir. Elektron imzanın üstünlüklərinə vaxta qənaət, məxfilik, rahatlıq, bütünlük, tanınma, inkar edilməzlik daxildir. Bu imza vasitəsi ilə imzalanmış sənədlər bir neçə saniyə ərzində lazım olan yerə çatdırıla bilir. Elektron sənəd mübadiləsinin bütün iştirakçıları bir-birindən uzaqda olmalarına baxmayaraq, eyni imkanlar əldə edirlər. İqtisadçılar bu sistemin genişlənməsindən sonra rəqəmsal iqtisadiyyatın canlandığını deyir. Elektron imzanın tətbiqi əslində həm sahibkarlıq subyektlərinə, həm də dövlət dərəcəsində ümumiyyətlə idarə etmə sisteminə belə deyək ki, mühüm imkanlar yaradır. Xüsusən də bu idarə etmə qərarlarının vaxtından icrası, vaxta qənaət məsələləri, yəni bu elektron imzanın tətbiq olunması ilə daha da genişlənir. Bir sözlə, elektron imza dövrün tələbləri sırasında informasiya cəmiyyətinin vacib elementlərindən birinə çevrilməkdədir.